Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Müdafiə Nazirliyindən son vəziyyətlə bağlı açıqlama Azərbaycan ordusunun keçirdiyi qisas əməliyyatından sonra Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində, o cümlədən dövlət sərhədində nisbi sakitlikdir. Bu barədə ölkə azın sorğusuna cavab olaraq Müdafiə Nazirliyindən bildirilib. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır.